Söz verilir Qarabağ qazisi Kamil Musəviyə. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram. Gənclər günü münasibətilə bütün gənc bazı qardaşlarımızı təbrik edir, həyatda uğurlar arzulayıram. Azərbaycan gəncləri Azərbaycanın gələcəyidir. Bugün Azərbaycanın gələcəyi olaraq biz gənclərin üzərinə çox böyük işlər düşür. Bu işlerden biri ve birincisi vatanperver olmağımızdır. Her bir genç vatanperver olmalıdır. Vatanını sevmelidir. Vatanperver olmak bir tek hərbi forma giyinip hərbiçi olmak değil. Vatanperver olmak bir tek hərbi forma giyinip cəbhədə dayanmak değil. Her bir insanın öz sahesinde vatanına, xalqına, milletine vicdanla xidmət etməyi o insanın vatanperverliğidir. Ben bugün burada hem Azerbaycan ordusunu hem Qarabağ qazilərini təmsil edirəm. Ve bildirmek istedim ki, biz her zaman döyüş əhva ruhiyasıyla yaşayırıq. Biz her zaman öz doğma torpaqlarımızı düşmən tapdağından azad etmək arzusundayıq. Cənab Ali Başkomandan, bir zamanlar hücum əmri sanki ağrımızdan silinmişdi. Ama aprel döyüşlərində gözlənilməyən anda sizin irəli əmri verməyiniz cəsarətli qərarlarınızdan oldu. Siz çıxışlarınızın birində belə bir fikir söyləmişdiniz. Biz öz doğma torpaqlarımızı heç kimə verməyəcəyik və heç bir zaman bu vəziyyətlə barışmayacağıq. Bu fikirlərinizi dünyaya sübut etmək və öz doğma torpaqlarımızı düşmən tapdağından azad etmək üçün Azərbaycanın qeyrətli oğulları sizin irəli əmrinizə hazırdır. Cənab Prezident, irəli əmri verdiyiniz zaman biz qazilər də bu əmirdən kənarda qalmayacaq. Düzdür, kimlərsə düşünər ki, vücudlarının hər hansısa bir üzvünü itirmiş insanlar nə cür döyüşə bilər. Amma valla, ayağımız yoxdur sürünərək, gözləri olmayanlar hiss edərək döyüşə gedəcək. Yetər ki, yaşasın xalqımız, yetər ki, var olsun müstəqil Azərbaycanımız. Çox sağ olun.